Mən dövrə yaxındır ki, Azərbaycan Cumhuriyyəti, onun davamı olan Azərbaycan siyasi mühacirətindən bağlı və orijinal materiallar yığılan. Bunları mən İstanbulda təhsil aldığım müddətdə, orada apardığım araşdırmalar nəticəsində əldə elədim. Bilirsiniz ki, İstanbul Azərbaycan Cumhuriyyət xadimlərinin mühacirət illərində yaşadığı böyük bir mühüm şəhərlərdən biriydi. Ona görə də orada şəxsi kolleksiyalarda bu kimsənin əlində olduqca çoxlu materiallar var idi. Biz onları əldə elədik və hazırda 3 kitab şəklində onları çap elədik. Birinci Fərqlər kitabıdır, ikinci Mühacirlərin dönüşü, üçüncü isə Bir ildən 100 ilə adlı kitabdır. Əvvəlcə Fərqlərdən başlayaq. Mənim Fərqlər kitabımda 24 məqalə var ki, bunlar təkcə Azərbaycan Cumhuriyyət xadimləridir. Eləcə də bizim ədəbiyyatçılarımızdır, siyasətçilərimizin həyatı haqqında, onların fərqli yaşantıları haqqında məqalələrdir. Məsələn, orada Mirzə Fətəli Axundzadədən, Mirzə Şəfi Vazehdən, Əli bəy Hüseynzadədən, Məhəmməd Əmin Rəsulzadədən, Üzeyir Hacıbəyevdən, Heydər Hüseynovdan və ona yaxın bu kimi şəxsiyyətlər haqqında ən maraqlı detalları oxuculara təqdim etmişəm. Eləcə də mənim şəxsi kolleksiyamdan nadir orijinal materiallar vermişəm. Məsələn, Fərqlər kitabında Əli bəy Hüseynzadənin 110 yaşı bir məktubunu yayımlamışam ki, ilk dəfə olaraq o məktubu mən üzə çıxartmışam. Mənim ən əsas kitabım Mühacirlərin dönüşüdür. Niyə adını Mühacirlərin dönüşü qoyduq? Bildiyiniz kimi onlar Azərbaycanın müstəqilliyini təəssüf ki, görə bilmədilər. Biz bugün 100-cü il dönümünü yaşasaq da onlar öyrənə qədər bu mübarizəni aparsalardı, qismət olmadı. Ona görə də biz simvolik anlamda onların arxiv materiallarının ölkəyə gətirilməsini onların dönüşü kimi dəyərləndirdik. Bilirsiniz ki, bu işdən artıq 1991-ci ildən etibarən tədqiqatçılarımız məşğul olur. Məsələn, hörmətli Ramiz bəy Abutalıbov, Ədavət Tahirzadə, Nəsiman Yaqubu, Xavəddin İbrahimli, Nəsib Nəsibi və digər bu sahədə çalışan şəxslər 10 illərdir ki, bu materialları gətirirlər. Amma bizim mühacirlərin mühacirətdə fəaliyyəti o qədər geniş olub ki, onların hələ də irsinə aid, hələ də onların orada ki, fəaliyyətinə aid materiallar üzə çıxır. Mən nə edirəm? Bu materialların bəzilərini satın alıram. Təbii ki, Azərbaycan vətəndaşlarının mənə göstərdiyi və maddi dəstək nəticəsində indiyə qədər bizim 3 kitabda toplanan materiallara təxminən 7000 ABŞ dollarına qədər vəsait xərclənibdir. Bunların da hamısını mən sosial şəbəkədə apardığım kampaniyalar nəticəsində satın almışam, işıqlandırmışam. Eləcə də mən İstanbulda yaşadığım müddətdə bizim mühacirlərin övladları ilə görüşdüm. Məsələn, Əhməd bəy Ağoğlu nəvəsi Tektaş Ağoğlu ilə, Şair Almaz İldırımın oğlu Azər Almaz ilə, daha sonra Bakıda yaşayan mühacirlərin Bakıda qalan övladları var. Məsələn, Abbas Quru Kazımzadənin nəvəsi ilə görüşdüm. Eləcə də Cumhuriyyətin 100 tələbəsindən biri olan İsmail Saryanın nəvəsi Nilgün xanımla və başqalarından mən görüşdüm. Xoşbəxtlikdən Əhməd bəy Ağoğlu nəvəsi mənə Əhməd bəyin böyük bir arxivini bağışladı. Gələn il Əhməd bəyin doğumunun 150-ci il dönümüdür. Biz 150-ci il dönümə yeni bir kitab hazırlayacağıq. Bilirsiniz ki, mühacirət irsimiz elə bir istir ki, bu həm də bir avasazibdən Cumhuriyyətin davamı olduğuna görə məhz Cumhuriyyət xadimlərimizin mühacirətdə Azərbaycan istiqlal davasını necə aparmaları ilə bağlı çoxlu mənbələr var. Məsələn, onlar çoxlu jurnallar çap ediblər, kitablar çap ediblər, şəxsi məktublaşmalar olub aralarında. Məsələn, Ceyhun Hacıbəyli ilə tutaq ki, Rəsulzadənin arasında məktublaşmalar olduqca vacibdir. Və yaxud da ki, Rəsulzadənin İstanbuldan Parisə Topçubaşova yazdığı məktublar. Yəni, bu irs o qədər böyükdür ki, mən də bu irsdən kənarda qalan, diqqətdən kənarda qalan materialları toplamaqla məşğulam. İndiyə qədər mən nələri toplamışam, onun haqqında danışım. Məsələn, mənim şəxsi kolleksiyamda Məhəmməd Əmin Rəsulzadənin 3 ədəd məktubu var. Yəni, bu məktubları o 1932-ci ildə Polşadan İstanbula dostlarına göndəribdir. Bilirsiniz ki, o şəkər xəstəliyindən əziyyət çəkirdi və Polşada yaşayarkən o fürsətdən istifadə edib, həm xəstəliyindən müalicə olunubdur, sanatoriyada müəyyən müalicə prosesi keçibdir. Dostlarına da bu barədə məlumat verir ki, hazırda şəkərim sıfırdır, gözlərim işıqlıdır, bir iki kilo kökəlmişəm, bir az da kökəlsəm daha yaxşı olar. Və yaxud da ki, yazır ki, doktorlar çox icazə vermir və yazmağıma, amma yaxşıyam, dostlarıma salam göndərirəm. Eləcə də mənim kolleksiyamda Rəsulzadənin olduqca orijinal bir foto şəkil var ki, bu foto şəkil İstanbulda Osmanlı nümayəndələrlə bərabər çəkilibdir. 28 mayda biz Tiflisdə dövlət qursaq da bilirsiniz, bizim nə ordumuz var idi, nə xəzinəmiz var idi, nə pulumuz var idi, nə beynəlxalq dəstəyimiz var idi. Buna görə də Fətəli xan Xoyski hökuməti İstanbula nümayəndə göndərdi. Nümayəndənin sədri Rəsulzadə idi. Eləcə də nümayəndə heyətində Əhməd bəy Pepinov, Aslan bəy Səfi Kürdiski, Xəlil bəy Xas Məhəmmədli, Əbdülhəmid Qaytabaşı kimi bizim dəyərli Cumhuriyyət
xadimlərimizi yaradı və Vəsuzadənin başçılığı Osmanlıya getdi və İstanbulda böyük bir konferans keçirildi. Düzdür, o konferans axıra qədər baş tutmadı. Məhz 1918-ci iyun ayında həmin konferansdan çəkilmiş nadir orijinal fotoşəkli biz vətənimizə gətirə bildik. Mənim Mühacirənin Dönüşü və Fərqləri kitabım artıq ikinci nəşrə gedibdir. Hər iki nəşrə 1000 nüsxə çap olunmuşdu və ikinci 1000 nüsxəyə doğru getdi və mən oxuculara da təşəkkür edirəm ki, hər iki kitabıma olduqca böyük diqqət göstərdi və bizim nəşriyyatın, yəni TSPS nəşriyyat evinin çap etdiyi yeganə 3 kitabdan ikisi mənim kitabım oldu ki, təkrar nəşrə getdi. Hazırda da 120-yə həsr etdiyim bir evdən 100 lira atdı. Üçüncü bir kitabım da çap olunubdur. Əlbəttə ki, kitabımın yəni üçüncü, dördüncü nəşirləri oxucuların onu almasından bir vasitə təbii ki, asılıdır. Amma mən deyim ki, Azərbaycanda tarixlə bağlı kitabların 1000 nüsxə satması olduqca yəni böyük bir göstəricidir. Çünki mən özüm neçə illərdir bu sahənin içindəyəm. Mən bilirəm ki, adətən kitaba biz əvvəllər 200 nüsxə, 300 nüsxə, maksimum 500 nüsxə çap edərdik. Yəni dedektiv və məhəbbət romanlarından fərqli olaraq Azərbaycanda başqa kitabların bu qədər çox satması mümkünsüzdür. Bu da nədən qaynaqlanır? Birincisi, biz kitabların yaxşı reklamını apara bildik. İkincisi, mən oxucuların ayağına getdim, çoxlu sərgilər keçirdim. Məsələn, təkcə yanvar ayından etibarən, yəni may ayına qədər biz 20-yə yaxın sərgi keçirmişik. Sərgidə orijinal materiallar oxuculara təqdim etdik. Məsələn, onlar gəlirlər, tarixə toxunurlar. Məsələn, gedib muzeydə şüşənin altından baxırlar, amma bizim sərgilərimizdə materialları əllərinə götürə bilirlər, toxunurlar, onunla şəkil çəkdirirlər və s. Bu baxımdan sərgilərimizin kitabların satışına böyük təsir oldu. Mətbəyimiz Türkiyədə, yəni Türkiyədə çap olunsa da, yəni kitabı Azərbaycandan gətirib, amma dünya üçün onlayn satışımız var, yəni saytımız sayt üzərindən onlayn bütün dünyaya satılır. Mənim Türkiyədə gördüyüm işlər isə nədən ibarətdir? Məsələn, biz daha çox İstanbulda Cümhuriyyət xadimlərinin dəfn olunduğu Fərikköy İslam məzarlığı var. Bu məzarlıqda təsəvvür edin ki, bizim Cümhuriyyətimizin qurucularından Xəlil bəy Xas Məhəmmədlidir, Xosrov bəy Sultanzadədir, Şəfi bəy Üstənbəylidir, Məhəmməd Sadiq Alandır, Əhməd bəy Ağoğludur, eləcə də Fətəli xan Xoyskinin böyük qardaşı Hüseyin Qulu xan Xoyludur və yəni 20-yə yaxın Fərikköy məzarlığında bizim Cümhuriyyət xadimimiz dəfn olunubdur. Və biz orada yaşayarkən İstanbuldakı Azərbaycan Başkonsulluğuna bir layihə ilə müraciət etdik. Jurnalist həmkarım Üsarə xanımla bərabər. Bizim layihəmiz Başkonsulluq tərəfindən dəstəkləndi. Layihəmiz bundan ibarət idi ki, Fərikköy məzarlığının girişinə bu məzarlıqla bağlı bir abidə qoyulsun və yanvar ayının, may ayının 14-də həmin abidənin İstanbulda açılışı oldu. Yəni ki, artıq insanlar Fərikköy İslam məzarlığına gedərkən həmin abidə ilə qarşılaşacaqlar. Üzvü ilə bağlı düşünürəm ki, may ayının 22-sinə qədər Azərbaycanda görə biləcəyim bütün işləri gördüm. Məsələn, mən 20-yə yaxın sərgi təşkil etdim. Universitetlərdə, müxtəlif gənclər təşkilatlarında sərgilər keçirdim. Məsələn, mənim ən güclü, ən böyük sərgim Adam Universitetində baş tutdu. Eləcə də 120-yə mənim ən böyük töhfəm bir evdən 100 lira atlı bir kitabı ortaya qoymağım oldu. Eləcə də Azərbaycan Cümhuriyyəti qısa tarixi o çirkatlı bir Profesör Ədalət Tahirzadənin bərabər kitab yazdı. Və düşündüm ki, Azərbaycanda Bakıda görə biləcəyim işləri gördük və bunun da davamı olaraq biz may ayının 22-sində İsveçin Stokholm və Göteborg şəhərinə dəvət edildik Ədalət Tahirzadə ilə bərabər. Düşünürsünüz mü hələ ki, araşdırmalar tam olaraq yekunlaşmayıb və yaxud da bitməyib, hələ çox varmı? Əlbəttə, bilirsiniz ki, Azərbaycan Cümhuriyyəti dönəmində yəni 23 ay yaşadı, amma mühacirətdə məsələn 30-40 ildən çox bu istiqlal mübarizəsi davam edibdir. Məsələn, Rəsulzadə 1955-ci ildə vəfat edənə qədər o yəni həm siyasi fəaliyyət göstəribdir, həm mətbu fəaliyyətini göstəribdir və bizim mühacirət hissimiz həddindən artıq böyüdür. Məsələn, mən İstanbulda Bəyazit Dövrə kitabxanasında çalışarkən mən gördüm ki, Azərbaycan mühacirləri orada nə qədər jurnalla əməkdaşlıq ediblər, nə qədər kitablar yazıblar və yaxud da ki, bunların bir-biri ilə şəxsi məktublaşmaları hələ də üzə çıxmaqdadır. Təsəvvür edin ki, yəni 91-ci ildə müstəqil olduğumuz gündən etibarən alimlərimiz çalışırlar, kitablar yazırlar. Bəlkə indiyə qədər yüzlərlə kitab çap olunubdur, amma mühacirət irsimiz bizə aid hər dəfə yeni materiallar üzə çıxır. Bu da onu göstərir ki, mühacirlərimiz o cür ağır şərtlərdə, o cür yəni, çətin vəziyyətdə durmadan çalışıblar. Yəni, indiki dövrdə çox rahatdır. Məsələn, insanların fikirlərini ifadə etmək üçün hər cür şərait var. Amma nə zaman ki, o insanlar məqalələrini əvlə yazırdılar, başqa kimlik adından yaşadıqlar ölkədə fəaliyyət göstərirdilər. Məsələn, Rəsulzadə məktublarına baxırıq. Rəsulzadə yazır ki, qızımdan məktub almışam, Bakıda dolana bilmirlər. Təsəvvür edin ki, ailəsindən ayrı düşübdür, ailəsi ehtiyac içində yaşayır. Özü İstanbulda çox çətin şəraitdə yaşayır, amma buna baxmayaraq
İstanbul'a gələn kimi yeni Kafkasiyatı ilk dərgini çıxartdı. Dağınıq siyasi mühacirəti bir araya topladı və Sovet İttifaqı ilə mübarizəyə başladı. Yəni Bolşevik imperiyası müharibəyə başladı bir növ. Yəni ki ona görə də onlar dayanmadı. İstər Rəsulzadə Parisdə yaşasın, istər Almaniyada yaşadığı dönəmdə, istər Polşada yaşadığı dönəmdə, istərsə Türkiyədə yaşadığı dönəmdə bir an belə olsun mübarizəsinə əl çəkmədi və davamlı şəkildə fəaliyyət göstərdi. Bilirsiniz ki, onun şəkər xəstəliyi var idi, yəni müxtəlif problemləri var idi. Ona görə də onların həddindən artıq çoxdur. Və biz də təbii ki, harada kənarda bir şeylər qalıbsa, yeni mənbələri axtarırıq. Və təbii ki, mənim İstanbuldakı indiyə qədər əldə etdiyim qaynaqlar içərisində yenə də avanası materiallar var. Və fürsətdən istifadə edib demək istəyirəm ki, yəni yenə də bizim kampaniyamıza dəstək olarsa biz yeni materiallar əldə edib ölkəmizə getirib onu kitab şəklində yenidən yaza bilərik. Siz indi ancaq bu cümhuriyyət yönündə fəaliyyət göstərsiniz, yoxsa tarixinizin başqa yönlərini araşdırırsınız? Yox, mənim fəaliyyət sahəm daha çox Mirzə Fətəli Axundzadədən başlayır və Azərbaycan Cumhuriyyəti və onun davamı olan Azərbaycan siyasi mühacirətidir. Çünki mən düşünürəm ki, Azərbaycanın millətləşmə sürəci 19-cu əsrdən etibarən başlayır. Yəni Mirzə Şəfi Vazihdən, Mirzə Fətəli Axundzadədən, Həsən bəy Zərdabidən. Ona görə də mənim üçün ən maraqlı dönəm bu dönəmdir ki, məhz bu dönəm sayəsində biz bugün müstəqilik, biz bugün Azərbaycan milləti adında bir toplum var yer üzündə. Ona görə də mənim maraq sahəm sırf Mirzə Fətəli Axundzadədən ta ki 1920 və onun davamı olan mühacirət illəri.